Hadisə rayonun Nehri Xəlil kəndində baş verib. Tofiqi kənd sakini 32 yaşlı Tural Səttarov həyat yoldaşı, Nehri Xəlil kənd sakini 25 yaşlı Nuranə Səttarovanın baş bədən nahiyələrinə 8 bıçaq zərbəsi vuraraq qətlə yetirib. Tural Səttarov Nuranə Səttarova ilə 2012-ci ildə ailə həyatı qurub. Bir həftə əvvəl onlar arasında ailə münaqişəsi baş verib. Bu səbəbdən Nuranə Səttarova 3 az yaşlı övladı ilə atasının evinə gedib. Baş verən hadisədə uşaqların gözü qarşısında olub. Səhər-səhər mən qardaşım gilə apardım ki, qardaşıma kömək eləsin, öyüsəyə qan silməyə. Qapını bağlayıb, qardaşımla vağzala getdim, elə bir bizi pusurmuş. Peki, belə hərdənib, gəlib uşağı mən də öyüdə olmamışam. Yollaşımı da hədəliyib, yıxıbdı, qılçası nə gündədir. 7-8 bıçaq da vurub, mən də gəlib meydi gördüm. Girdi hər yerə məhli, evəzə də baxdı, dedi ki, bacınanı, dedim ki, yox deyirdi, əmimcilə gedibdi. Elə bu, biraz dayandı, çölə çıxdı, gedirdi, bacım gəldi. Gəl girdi məhliyə uşaq, uşaqları da görsün. Gördü uşaqları, gətdi bura məhliyə, bizi çıxartdı çölə, dedi gedin siz maşında oturun uşaqlara dedi. Gəldim elə çöldə durmuşduq, qışqırdı ki bacım, mama deyəndə biz də qaça-qaça gəldik. Gəldim gördüm yıxılıb yerə 7 dənə bıçaq vurubdu, başından təpikliyə vurur başına. Qeyd edək ki, bu Tural Səttarovun 3-cü evliliyidir. Bu evlilikdən 3 az yaşlı uşaqları vardı. Faktla bağlı Ağdaş rayon prokurorluğunda cinayət işi başlanıb, araşdırma aparılır.